Bəli. Hər təşəkkür məktubu gətirəndə sevinə-sevinə gəlirdi. Amma Gülsənə hamı təşəkkür edir. İyul ayının 12-sindən etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu istiqamətində mövqeylərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən ordumuzun 12 hərbçisi şəhid olub. Kanalımız şəhid olmuş general-mayor Polad Həşimovun əsgəri Elçin Mustafazadənin evini ziyarət edib. Anası Mahirə Mustafayeva ilə görüşüb. Şəhid anası oğlunun nişanlı olduğunu, bəy otağını öz əlləri ilə təmir etdiyini bildirib. Həmin müsahibəni təqdim edirik. Mənim oğlumun bəy otağıdır. Öz əllərimlə düzəltdiyi bir otaqdır. Nişanlı idi mənim babam. Mənim oğlumun 3 günü onun qız toyu olmalıydı. Onun ayın 12-sində. 12-sində balam şəhid olub. Balamın öz arzusu, öz xoş istədiyi bir sənəti yəni istədi. Balam hər bir şeydən əziz tuturdu şəhidlik. Hər bir şeydən üstün tutdu balam. Mən nə deyə bilərəm? Bir an üçün soğuk bir, ağır bir dərddir ya. Ağır bir itkidir sizin üçün, bəli. Amma şərəfli, uca bir zirvədə də oğlumuz. Mən də bilirəm, ancaq ana üçün ən ağır bir dərddir. Onun nişanlısı, qız toyu günü onun nişanlısı qara paltar giyindi. Onun nişanlısı qara paltar giyindi, bəy otağına girdi. Onun təzə bəzədilmiş bəy otağında onun tabutudur. Yenə mənim oğlum bu şərəfli ölümü özünə uca bildi. Axırıncı dəfə nə vaxt görmüşdünüz Elçini? Yəni sonuncu dəfə gördünüz. Nə danışdınız? Yəni qısa xatirələrinizdən. Elə bir görəyinə danışdı ki, bax belə çöndü evə baxdı. Axırıncı dəfə də otağına girdi, çıxdı. Yəni bu sonuncu görüşünüz idi. Mənim sonuncu görüşüm, bir dəm olub balamla. Mən istəmirdim tezdən, səhər-səhər idi, kəndi yedirdi bana. Təsəlfatla dedim, heç nə gördüm, qapına çonu gördüm, hərbiçilər gəldi, gəldi. Bilirə bildim ki, Elçin dolabın içindədir. Sonra gördüm, kənd nümayəndələrini, rayon nümayəndələrini. Hərbiçilərin günəndə ana üçün onu bilmək asan bir şeydir. Dağın müsibətini daha heç nə deyə bilmərəm. Ana, Allah rəhmət eləsin, başınız sağ olsun. Məkanı onsuz da cənnətdir, şəhidimizin məkanı cənnətdir. Allah o dünyada ona ən gözəl necə deyə mükafatları versin Elçin üçün. Elçin bizim vətənin fəxridir. Hələ onun burada yüzlərlə fəxri fərmanları var. Onlarca təşəkkür məktubları var. Onlar təşəkkür məktubunu gətirəndə sevinə-sevinə gəlirdi. Amma Gülsənə hamı təşəkkür edir. Biz onun qisasını mütləq, biz gənclər, mən deyim ki, Azərbaycanda çox mübariz vətənpərvər gənclər var və bu yaxınlarda Azadlıq Meydanında, Sumqayıtda biz bunun sübutunu gördük və mən inanıram ki, biz yaxın gələcəkdə Elçin kimi yüzlərlə şəhidimizin qanını yerdə qoymayıb qisası alacaq. Biz şəhidlərimizin qarşısında, Elçinin qarşısında baş əyirik. Vətən sağ olsun deyirik, Allah rəhmət eləsin, şəhidlik çox uca bir zirvədir, hər kəs o zirvəyə yüksələ bilməz, inşallah ki, biz də öz qisasımızı alacaq, Allah rəhmət eləsin.